Haradasınız? Bugün Avstriyanın paytaxtı Viyana şəhərində Azərbaycan Xalq Cümhuriyyətinin yadigarı olan Bakı Dövlət Universitetinin 100 illiyinə həsr olunmuş tədbir keçiriləcək. Tədbirdə gözlənilir ki, Avstriya Respublikasında Azərbaycan Respublikasının səlahiyyətli və səfiri Qalib İsrafilov, Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev və Mədəniyyət Mərkəzinin direktoru Leyla Qasımovanın təşkilatçılığı ilə tədbirin keçiriləcəyi məlumatı verildi bizə. Tədbir yerli vaxtla axşam saat 7-də keçiriləcək və tədbir iki hissədən ibarətdir əslində. Həm bədii hissə, həm də rəsmi hissə olacaq. Rəsmi hissədə adlarını saydığım insanlar Azərbaycan Respublikasının Avstriya Respublikasındakı səlahiyyətli səfiri Qalib İsrafilovun və Bakı Dövlət Universitetinin rektoru Elçin Babayevin çıxışları ilə yanaşı Bakı Dövlət Universitetinin 100 illiyinə həsr olunmuş filmdə nümayiş etdiriləcək. Bu arada onu da diqqətinizə çatdırım ki, Bakı Dövlət Universitetinin tarixinə həsr olunmuş foto sərgi də nümayiş olunacaq sərgiyə gələnlərə. Şəkillər, həmin bu fotolar, həmin bu şəkillər Mədəniyyət Mərkəzinin divarlarında asılıb və sərgidə iştirak edənlərə, sərgiyə baxanlara Bakı Dövlət Universitetinin 100 illik tarixindən məlumat verəcək. Bu arada onu da nəzərinizə çatdırım ki, bədii hissədə Azərbaycanın Avstriyada fəaliyyət göstərən Xəzər virtuozları kamera orkestrinin konserti gözlənilir. Konsertdə həmin orkestr həm Azərbaycan bəstəkarlarının, həm də Avropa bəstəkarlarının əsərlərini də nümayiş etdirəcəklər. Bir daha xatırladım ki, həmin tədbir Bakı Dövlət Universitetinin 100 illiyinə həsr olunmuş Bakı Dövlət Universitetinin və Mədəniyyət Mərkəzinin birgə təşkilatı ilə təşkilatçılığı ilə keçiriləcək. Bu tədbir yerli vaxtla axşam saat 7-də başlayacaq. Biz də həmin tədbiri izləməyə davam edəcəyik. Hələliksə realda qalın, dünyada baş verən bütün real xəbərləri bizdən alın.